Azərbaycanın prinsipial mövqeyi dəyişməz olaraq qalır. Azərbaycan qalib ölkə olaraq Ermənistana sülh müqaviləsinin imzalanmasını təklif edib. Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov stajçı ataşələr üçün ADA Universitetində keçirilən xarici siyasət proqramı təliminin açılışında bu barədə danışıb. Azərbaycan bir tərəfdən üçtərəfli bəyanatın icrası üçün konkret addımlar atır, digər tərəfdən isə azad olunan ərazilərdə bərpa, yenidən qurma və reinteqrasiya işləri həyata keçirir. Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov stajçı ateşələr üçün ADA Universitetində keçirilən xarici siyasət proqramı təlimində deyir ki, Azərbaycan müstəqillik, suverenlik və ərazi bütövlüyünə hörmət prinsipləri əsasında Ermənistanla münasibətlərin normallaşmasının tərəfdarıdır. Bütün bunlara baxmayaraq Ermənistan tərəfindən açıq şəkildə təhribatçı və təcavüzkar hərəkətlərin davam etməsi, sülh prosesində destruktiv mövqeyi nümayiş etdirməsi, Azərbaycan beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyünə qarşı iddiaların davam etdirməsi, beynəlxalq platformalarda Azərbaycana qarşı qara yaxma kampaniyası aparması əsas çağırışlardan olaraq qalır. Nazir müavini Azərbaycanın şərq və qərb dövlətləri ilə münasibətlərinə də diqqət çəkdi. Ölkəmiz qərb və şərq dünyalarının qovuşduğu coğrafi məkanda yerləşir. Gənc diplomatlar da bilməlidir ki, bir çox sivilizasiyaların müsbət məqamlarını özündə cəmləşdirən Azərbaycan bugün də beynəlxalq təhlükəsizliyə töhfəsini verir. Bölgəmiz dostluq və əməkdaşlıq ruhlu, regional və beynəlxalq tərəfdaşlarla birlikdə inkişaf edən səmərəli istifadə oluna biləcək geniş potensiallar və imkanlara malikdir. Azərbaycan Respublikasının və tərəfdaş ölkələrin iqtisadiyyatlarının inkişafına artıq töhfə verən beynəlxalq əhəmiyyətli nəqliyyat və kommunikasiya dəhlizlərinin inkişaf etdirilməsi, neft və qaz boru kəmərlərinin inşası region ölkələrinin əməkdaşlığının bariz bir nümunəsidir. Beynəlxalq münasibətlər sistemində dərin dəyişikliklərin getdiyi bir dönəmdə diplomatların üzərinə böyük öhdəliklər və məsuliyyət düşür. Nazir müavini gənc diplomatlara ölkəmizin maraqlarının hər şeydən üstün tutmalı olduğunu deyərək vurğulayıb ki, bu istiqamətdə bütün səylər səfərbər edilməlidir. Bu yolda inamlı, dürüst, fədakarlıq və əzm nümayiş etdirilməlidir. Zümrüd İbrahimova, Mirəsul Cəfərov, ATV Xəbər.